İyunun 9-da ölkə ərazisində gözlənilən küləkli hava şəraiti ilə bağlı Milli Hidrometeorologiya Xidməti tərəfindən sarı xəbərdarlıq edilib. Xəbər studiya xəbər verir ki, sinoptiklərin məlumatına görə Şərur, Şahbuz, Çulfa, Ordubad, Cəlilabad, Salyan, Neftçalan, Biləsuvar, Hacı Qabul, Göranboy, Daşkəsən, Ağdam, Tərtər, Bərdə, Şəki, Qax, Zaqatala, Göygöl, Gəncə, Naftalan, Mingəçevirdə küləyin sürəti ilə əlaqədar sarı xəbərdarlıq elan edilib. Ölkə ərazisində küləkli hava şəraiti iyunun 10-adək fasilələrlə davam edəcək.